Vaxtınız xeyir olsun, çox hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də mən bugün Gənirə Şəmmət qızının təqdimatında Qızıl Səslər verilişi efirdədir. Dəyərli tamaşaçılarımız, hər zaman olduğu kimi bildiyiniz kimi həmişə Qızıl Səslər verilişinə dəyərli qonaqları dəvət edirəm. O cümlədən istərdim vaxt itirmədən qonaqlarımı təqdim edim sizlərə. Azərbaycan Respublikasının əməkdar artisti öz gözəl səsi ilə hər kəsi valeh edən Ruhəngiz Musəvi. Xoş gəlmisiniz. Növbəti qonağım Azərbaycan Respublikasının əməkdar artisti Novruz Qartal. Yenidən növbəti qonağımı təqdim etmək istərdim. Azərbaycanın sevimli aktyoru Allahverdi Yolçev. Xoş gəlmisiniz. Növbəti qonağımı təqdim etmək istərdim. Gəncdir, Allah işlərini həmişə uğurlu avand eləsin. Dörd bacının bir qardaşı, Şura teatrının və teatrımızın inciləri saytinə rəhbəri Əjdər Dadaşov. Xoş gəlmisiniz. Hamınızın hər vaxtınız xeyir olsun. Çox sağ olun Qəndirə xanım, biz də sizi təqdim eləyək. Qəndirə xanım, yəni Qızıl Səslər verilişi, baxımlı bir verilişdir. Bəli. Yəni tamaşaçıların o verilişə baxmağı, tamaşaçıların rəy bildirməyi onu göstərir ki, Qəndirə xanım da öz işinin öhdəsindən çox layiqincə gəlir. Və biz də sənət adamlarıyıq. Əgər verilişə dəvət almışıqsa, deməli bu verilişin ahənginə qoşulmalıyıq. Çox sağ olun. Söz söhbət eləməliyik ki, tamaşaçılarımız da ekran qarşısında baxıb darıxmasınlar. Çox sağ olun. Tamaşaçıların mənə sevgisi böyükdür. Sizlərin sevgisi mənə böyükdür. Ona görə də mən tamaşaçıları da, sizləri də, sənət dostlarımı hamısını sevirəm. Sizin sevginiz məni ruhlandırır. Çox sağ olasınız. Sizə təşəkkür edirəm. Bugünkü mövzumuzu demək istərdim Novruz müəllim. Nədir? Dostluq. Dostluq, əla. Rəngiz xanım. Bəli. Dostluq doğrudan yaxşı bir mövzudur. Rəngiz xanımla danışdıq ki, dostluq gözəl bir mövzudur. Bayrı əlbəttə ki, hər adamın dostu var, hamımızın dostu var. Amma dostlar da fərqli-fərqli olur da. Bəli. Əsl dost odur ki, ən ağır dəqiqəndə başımın üstünü kəsə. Ən acı günündə sənin də ola. Dosta dayaq olsun. Sənin dərdi və şərik çıxar. Bəli. Əsl dost budur. Yoxsa ay sənin pulu var, yeməyinə görə, can, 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 belə bir şey olanda da aradan çıxsın, elə dost heç kimə lazımdır. Lazım deyil. Əsl dost adama çətin gündə lazımdır. Bəli, bəli. Bəli. Asan gündə dost dosta salam versə də, verməsə də, salam Allah salamıdır. Mən də onu başa düşürəm ki, Novruz müəllim, əsl dost yenə bayaq dediyim kimi, adama çətin gündə lazımdır. Bəli. İstərdim dost sevgisi haqqında, Allah verdi müəllim, siz biraz danışasınız. Olar mı? Dostlar haqqında atalarımız çox gözəl deyibdir. Dost dosta tən gərək, tən olmasa gen gərək. Sonra deyir, dostun versə qum, al ovcunda un. Sonra soruş mənə filan kəs nətər adamdır, deyərəm ki, dostluq eləmirsən ya yox. Çünki adətən belə olur ki, ata evlad arasında, qardaş qardaş arasında, qonşular arasında o qohumluqdan, o qonşuluqdan əlavə ilk növbədə dostluq vacib. Bəli. Yəni, hər hansı bir valideyn evladınla dostluq eləyirsə, deməli, o düzgün yoldadır. Yəni, birinci dost olmalısan. Bəli. Dost sözü qısa sözdür, amma deyirlər ki, bu sözün, əlbəttə bir çox mənası var, dəmir, od, su, torpaq, belə də deyirlər, bəli, yəni bəli. O hərfləri götürürlər, amma Ömər Xəyyam deyib ki, deməli, dostları üç yerə ayırır, bir var dil dostu, bir var çörək dostu, bir də var ürək dostu və bir də deyib ki, dil dostuna şirin dilindən cavab ver, yola sal, çörək dostuna çörək ver, yola sal, amma ürək dostunu həmişə ürəyində sal. Və şəxsən burada eləkənlər hamısı mənim ürək dostlarım. Məsələn, Ruhəngiz xanımla biz artıq 40 ilə yaxındır ki, o dostluğu, belə səmimi, belə gözəl, həqiqi mənada təmənnasız davam edir. Novruz Qartalla biz neçə ildir bir teatrda işləmiş elə, o da o dövrə qədər 30-40 ildir biz dostluq edirik. Əjdər gənc olsa da, amma dostluğun qədrini bilən insandır. Çox istedadlı bir insandır, yəni çox bacarılı bir insandır. Mən hərdən ona sual verib gəl Əjdər, sən olmasaydın sənət adamları haqqında bu sosial şəbəkələrdə kim məlumat verərdi, kim doğulub, kim dünyasında yaşayıb, kimin anım günüdür, kim nə tamaşasında oynayıb və s. bıraxıb sağ olsun, afərin ona. Siz də ki, ən yaxın dostsuz, dost olmasaydınız, bugün biz sizin ətrafınızda olmalıdır. Təşəkkür edirəm sizlərə. Siz də bəli, mən də, bəli, bəli. Mən düz Qəndirə xanımı yaxın zamanlarda yaxından tanıdım, kanallarda görüşmüşük. Hətta ifasını da eşitmişəm, istedadlı xanımdır. Çox insanpərvər xanımdır, çox mehribandır, ürəyi təmiz xanımdır. Təşəkkür edirəm sizlərə. Bir də mənim bir sinədən xoşum gəlir. Verilişdə də görürsünüz, həqiqətən o səsə uyğun həm dəyərli insanları, sənətkarları
gənc nəsli də dəvət edir. Bir də ki, mənim Qəndirə xanım, mən özünə demişəm, mən onu biz niyə qiymət verim? O repertuar da seçəndə, düzdür, özünə məxsus ifa edir bizim retro mahnılarını. Təbii, o bəzilərini mən özünə demişəm, bəyənmişəm, deyirəm, bax, bunu qəşən yoxmuşsan. Bir dost kimi məsləhətimə də dinləyir. Yəni, hörmətlə yanaşır. Mən sizə bir dənə söz deyim, onu deməliyəm. Siz açıldı. Deməli, bu yaxında şəhərə çıxmışıq. Çıxıq da Qəndirə xanım sağ olsun. İllərlə mən bulvara gedmirdim. Qəndirə xanım mənə çıxardı. Biraz tənbələ. Bu yaxında bir iki günün söhbətidir. Gezirik özümüz üçün Tarqovda. Bir dənə görürsəm, doğrudan Novruz müəllim. Bir dənə gənc, hündür, yaraşıqlı oğlan. Çox xarici görünüşü gözəldir. Qəmrə xanım, mən sizinlə şəkil çəkdim. Mən hətta dedim, aa, yox, mən deyirəm, Rüyəngiz mi o, sən burada olma. Yəni, sən deyib, tanıyırlar Qəndirə xanımı. Bəyənən də var, o təbii Qəndirə xanım. Yəni, şey, tənqid də ola bilərsiniz, gözəl söz də yazarlar. İndi insanların hərənin öz belə bir düşüncəsi var, öz mədəniyyəti var. Mən başa düşürsə, niyə deyirəm? Ha, oğlan istəmir, deyirəm, ay Qəndirə, yox, mən tanımıram sizi. Sonra Raksana xanım, aktrisamız, seriallarda da, İslamda veriş çəkilib. O qız da orada, boşu, bir istəmirdi. Mən deyirəm, niyə istəmirsən? Təvazükardır. Bu bir də qorxuram, deyirəm, görəm, məsə yazarlar. Yox, ay qız, niyə elə, yox. Deyirəm, nəsə, şəkil çəkdirdi, xeyri söhbət edir. Özdə, dedilər ki, özdə, dedilər Qəndirə xanım, hələ bütün şirinlik sizin ləhcəvizdədir. Və mənim yanımda, və Allah şahidi. Sonra gedirik, gördüm iki dənə gənc oğlan. Biz sporu eləyirik, özü də doğrudan da hətta pulla dedilər. O deyir, odur, bu deyir, budur. Nəysə, bu gördüm, istəmədi. Bu dəfə istəmədi. Dedim, oğlum, balamsan, çox sağ ol. Nəysə, tanıyırlar. Sonra bir dənə qız, özü gəncə, qaça gəldi, çuma çatmamış Tarqo. Bəli. Aa, sizinlə şəkil dedim, qızım tələsirik də, yo, mən şəkil çəkdim. Sən demə Qəndirə xanımı necə tanıyırlar? Dedim, ay Qəndirə. Özünə binən belə gözəl bir görünüşü var, yadda qalır. Bəli, bəli, o insaniyyəti, gülər üzlüyü. Dedim, Qəndirə, sən ulduzsan, heç mənə şəkil çəkdirmək istəmədilər, mən düzünü deyirəm. Neysə, mən çox şadam sənin bu. Çox sağ olun, Allah razı olsun. Hərənin öz pərəstişkarı var. Əsas səni gənclər də sevir, aba, gördün özün. Mən birisi düz... Gənclərə həmişə dəstək olmuşum. Mən düz danışanım. Hətta deyiblər Qəndirə xanım, mən incisənətdə oxuyuram, mən hansısa yarışmanın... Və mən Allah şahidiyəm. Dedi, nə olar, məni də dəvət edirsiniz, Qəndirə eləyərəm. Dubba, nə var onu deyirəm. Takşdo. Rəngiz xanım, onu da sizə deyim ki, böyük sənətkarlar məni tanımağına, Gümrah Rəhimov əmoğlum onun səbəbinə görə çox tanıdılar, rəhmət eləsin. Qardaşım bayrama görə çox tanıdılar. Allah rəhmət eləsin böyük sənətkarlarımıza, ölənlərə, qalanlara da Allah can sağlığı versin, həmişə onu demək istəyirəm. Sağ ol, ay Qəndirə xanım. Bax, bayaq dediniz ki, bu nə şəkil çətirirlər. Amma mənə gedəndə mənə çətirirlər, buyurun, yox. Bir dəfə getdim, mənə çəkdirdilər bulvarda, ora qaranlıqdır. Onu diqqətlə görməyiblər. Yox, indi bu dəfə Tarqovda, başqası yəqin. Rəqiz xamı heç... Tarqovda yaqın bunun adamlarıdır. Pərəstişkarlardırlar, mənim adamlarım tən. Yox, mən deyirəm, ay qız, niyə qorxursan? Mən Tarqovya çıxan deyəm, ilə Rəqiz xamla çıxan. Qərirə xam ki var, bir adama yapışdı mı, ondan qopan döyür. Bax, mənə bir gün 8 dəfə zəng eləyib. Axirə əcdər zəng eləyib. Dedi, mən başqa yerdəyəm. Deməli, mən... Yuxarıda, üçüncü mərtəbədəyəm. Sən demə, bunlar birinci mərtəbədədir. Dedim, harada Suzi? Dedim, birinci mərtəbədədir. Dedim, yaxşı, düşürəm aşağı. Təzdən buradan çağırdılar, qaldırdılar ora. Orada da Şəkil Məkil çəkdirdik. Nəysə, yenə gəldim. Çünki bu Qəndirə xanımda şeytan tükü var. Dəyərli sənətkarlara 8 dəfə yox, 18 dəfə zəng eləməyə dəyir. Mənim saqqızımı 5 dəqiqə uğurladım, mən buna da demişdim ki, keçəşməyin, mən gəlmirəm. Bax, indi buradayam. Allah verdi, bu bir sən nədir? Ona görə ki, qızıl səslər verilişidir. Ay, sağ ol, qızıl səslər verilişidir. Qızıl səslər verilişinə aid olan böyük sənətkarlardır. Mən sonra, mən dəvət edib bir-iki dəfə, mən bilmirəm axı qonaqlar kimdir. Gördüm Flora xanım, Firuzə xanım, Şeyx Əbdül, Gülyaz xanım, Kariyel müəllim, Gülyaz xanım. Çoxları da... Əjdər Həmidov, hamısı gəliblər, hamısı. Deməli,
Çox istəyirlər onu gəliblər də. Əlbəttə, qızı səslər verişinə əsr layiq olan böyük sənətkarları dəvət eləməliyəm bura. Bəli. Gənclərə də həmişə biz bilirsiniz ki, üstünlük veririk. Gənclərə də dəvət eləyirəm arada. Gənclər ona görə ki, həmişə böyük danışar, kiçik oturar. İndi kiçiyə veririk sözü. Çox sağ olun. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm sizə. Mövzumuz da gözəldir. Dost sevgisi, yəni dost fərqi yoxdur. Qənrə xanımdan söz düşdü. Mən də demək istəyirəm, Qənrə xanım həm gözəl xanımdır. Çox gözəl, məlahətli səsi də var. Yəni qıraqdan çoxları qınaya bilər. Ay belə, ay elə. Hər həm öz fikri var da. Heç mə qarışa bilmərik, sözsüz. Düzdür, düzdür. Qənrə xanımın bir dost, yəni dosta yanaşmasından istəyirəm söhbət edeyim xatirədən. Bizim deməli Telli xanım da yəqin tanıyırsınız, aktrisamız var idi. Bəli, düzdür. Bir mövzu düşdü ki, bir açığın deyim də, yağ məsələsi. Yağ var, saçda yağ var. Belə təriflədi Qənrə xanım, belə yaxşı yağdır, Gürcüstan yağıdır. İndi Telli xanım dedi, ay nə gözəl, mən də istəyərdim. Belə hələ axşam idi. Səhərsi Telli xanım bir də mənə yığıb ki, hardasan, deyirəm evdə. Deyir, tez gəl, tez gəl. Biz qalır xalqlar dostluğu tərəfdə. Tez gəl, Qənrə xanım gəlib, əli ağırdı. Tez qaçaraq gəlib. Gəlmişəm, ay Qənrə xanım, nə olub, nə xəbərdir? Deyir, tez elə, tez elə gedirik Telli xanım gələ, yağları yedmişəm, deyirəm, nə yağ? Deyir, o gün axı yağ söz işlətdi, mənim ürəyimdə qalar. Bax, belə gözəl ürəyi var, təmiz ürəyi var, elə gözəl də səsi var, mən bəyənirəm. İndi kim bəyənmək, biz bəyənirik. Çox, əsas mənim səsimi bəyənmək sizi kimi böyük sənətkarlardır, sonra da tamaşaçılardır. Tamaşaçılara özümü tutub deyirəm ki, Allah sizə can sağlıq versin. Söz arası bir dənə deyim, Ruhəngiz xanım deyir ki, foto şəkil çəkmək məsələsi. Mən onu deyim ki, Ruhəngiz xanımı çox bizim əhali hamımız tanıyırıq. Yəni, ola bilər də, gənc nəsil olub, tanımayıb. Şəkil çəkdirməm mənasında. Sözsüz, sözsüz, hamımız sevirik. Məhz bunun pərəstişkarları. Gün doğub həmin günə. Mən deyim açığını, bura bir sirrini açacaq, bu küçəyə çıxanda zəng eləyir ki, filan kəslər, çıxın, oran mən filan kəslə gəlirəm. Yox, bu əksinə istəmirəm, nə bilim kimdir? Yox, yox. Bilirəm, niyə istəmirəm? Sən də gecə mərtəbədə nə içirdi bilər, düzdün de boyun. Bilmirəm, bu nədir deyil? Bizim xanıma sən şər atırsan, onun verilişi kör-kör, gör-gör, göz qabağındadır. Və mənə ilə gəlir ki, bunlar hamısı zarifatdır. Bəli. Hər kəs çalışır ki, elə gündə pozitiv olsun, insanlara xoş əhval bəxş eləsin. Amma, ay Qənrə xanım, çox danışdıq. Burada bizim, siz də oxuya bilərsiniz, laf mən də oxuya bilərəm. Əlbəttə, əlbəttə, oxunacaq. Özəl xanımıza eləşib. Mahnı olsa verilişimiz daha rəyin verən yollar, düz demirəm. Bəli. Sizin işimizə qarışıram. Yox, siz... Mən belə fikirləşdim. Olar. Mən belə fikirləşdim. Ancaq siz böyük sənətkarsınız, olar. Mən bir dənə onu da qeyd edeyim. Mənim bu sənətdə profesional səhnəyə Baryaşı Deybutovun, mən həmişə Dan Ulduzuna gəlməyimdə böyük rolu olub Oktay, o vaxt Kazımov idi. Mən Sumqayıt Orkestrında, niyə qeyd elədim, oxumuşam da salist olmuşam, Yalçın Zazadə ilə bir yerdə mənim Dan Ulduzuna sözümü canladı. İndi də Oktay Kazıminin, Cabir Novruzun sözlərinə bəstələdiyi Bakının qızları. Bakının gözəl qızları. Birazdan oxuyacaqsınız. Bakının kara gözlü kızları, ulduzlu şehrin ulduzları. Sizlere heyran olup çiçekler, yollarda kalır gözleri. Ah, sizlere heyran olup çiçekler, yollarda kalır gözleri. Siz könül olmayan, siz yürek olmayan. Arzusu boş demeyin, güzeller siz. Bakın, kara gözlü kızların, güler yüzlü kızların, şirin sobacı kızların. Bakın, kara gözlü kızların, güler yüzlü kızların, şirin sobacı kızların. Müzik
şəhərlər görmüşəm mən, bax ki, gözəllər görmüşəm mən. Unutmadım heç zaman sizləri, mehriban Bakı qızları. Ah, unutmadım heç zaman sizləri, mehriban Bakı qızları. Siz köylü oğlayan, siz ürək oğlayan, arzusu hoş dəniz, gözəlləsiniz. Bakı, qara gözlü qızları, gülər üzlü qızları, kirizur Bakı qızları. Bakı, qara gözlü qızları, gülər üzlü qızları, kirizur Bakı qızları. Doğrudan da bizim ümumiyyətlə Azəri qızlarımız çox gözəldir. Bəli. Nərgiz xanımı biz neçə ildir tanıyırıq? O dadaş balanın. Yəni o dövrdən bu yana tu maşallah. Necə görmüşük eləcə də qalıb. Yəni elə insanlar var ki, onların adi baxışı, adi danışığı insana xoş, gözəl duyğular bəxş edir. Yəni, Rəngiz xanımın da gözləri həmişə gülür. Biz arzu edirik ki, onun gözlərində həmişə gülüş bol olsun. Oktay Kazımi həqiqi mənada Azərbaycan bəstəkarları sırasında dünya miqyasına çıxacaq dəyərli bir bəstəkardır ki, yəni onun elə bir mahnısı yoxdur ki, elə belə bir mahnı olsun. Həm Zeynəb xanım, həm Yalçın Zazədə, bütün müğənilərimiz Oktay Kazıminin gözəl, yəni onlar da yaxşı belə tendem idi Cabir Novruzla, onun demək olar ki, bütün əksər mahnılarının sözlərini o yazıb və çox şəhər olduq ki, bu özünə məxsus gözəl bir ifa ilə Rəngiz xanımızı təqdim elədi. Yəni, nəzərinizə çatdırım ki, deyim ki, möhürünü kim qoyur, mahnının möhürünü. Yalçın Rəzadə. Bəkinin gülüzlü qızları, gülər üzlü qızları, şirinsiz Bakı qızları. Bu da Yalçın müəllim oxudu. Amma nəzərinizə çatacağım ki, bugünkü verilişimizin aparıcısı Qənirə xanımdır. Biz bir yerdə parırıq. Allah verdi müəllimdən, bəli. Belə qərara gəlmişdik ki, sizdən bəlkə yadınızdan çıxıbdır, bəli. Dedim ki, biz verilişi bir yerdə aparacaq. Bəlkə yadınızdan çıxıbdır, bəli. Bizim, mən buradakı qonaqlarımız hamısı maşallah şirin dilli, göz xoş avazlı, savadlı, bilikli insanlardır. Yəni, bizim verilişlərin mahiyyəti nədən ibarət olur da, Qənirə xanım? Buyurun. Bir də görürsünüz ki, hər hansı bir dava, şava, mən çox şükür ki, Qızıl Səslər verilişi, ümumiyyətlə bu kanalda yayımlanan verilişlərin heç birində o dava, şava olmur. Çünki dava, şava nə vaxt olur? İnsanın bacarıqsızlığı olanda, insanın o... Bəli, ayca. Dava olmur, düzgünsən. Amma verilişdən sonra dava olur. Sən bir gün nəsə hər yanı qızışdırmaq istəyirsən, elə bu verilişin əsəndən... Qızıl səs elə dava yaraşmır, məyərə gəlir ki. Yox, yox, axı yaxşı olacaq. Birazdan, reklamdır. Ay dostlar, dostlar deyəndə, bax görsünüz, adam necə ürəklə deyir, bugünkü verilişimizin əsas mövzusu dostluqdur. Hər adam bu dostluğu bacarırmı? Elə insan var ki, cibinə görə kiminsə dostluq edir, umur onunla. İllərlə, yalanla, necə oynamaq olar onu? Siz Allah, təsəvvür edirsiniz, yalanla dostluğu necə oynayasan? Eləcə, səndən yoxdur, bunlar necə ki cibində pulun var, vəzifən var, nə bilim, maşının var. İlahi, görəsən, yəni hər hansı bir
bu maddi aləmə görə insanla dostluq eləmək olar? Yəni maddiyyətə görə adama hörmət edirsənsə, apar o adamı tulla. Dostluq saf olmalıdır. Dostluq, yəni adətən belə olur ki, ailə qurursan, yarını tapırsan, həyat yoldaşın olur. O yoldaşının özünlə də dostluq eləməsən, o ər arvadlıqdan əvvəl birinci dost olmalısan, yəni o sirri açmalısan. Mənə elə gəlir ki, bizim indi bizə baxan tamaşaçılar da, yəni televizor veriliş örnək olmalıdır. O dostluğu bizim cavanlarımız ələxsus daha çox bacarmalıdır. Məsəl üçün, mən orta məktəbdə oxuduğum uşaqlarla hələ də biz görüşürük. İnusda oxuduğumuz uşaqlarla demək olar bir yerdəyik. Bu dostluqdur. Yəni, demirəm ki, elə hamımız görüşürük. Bəli. Mənə gəlir ki, burada bizim ən gənc, ən cavan, hələ bu dostluğun demək olar ki, tumlarını təzə-təzə dadan əjdər dadaşıbdır. O nə fikirləşir? Yəni, sən olub ki, elə bir dostun ki, səni aldatsın. Bax, dediyim tərzdə, yəni illərlə dost olmuşsunuz, inanmışsan ona və bir gün görmüşsən ki, bu dostluqda nəsə bir puçluq var. Var mı elə? Ya hərə desin, bax, hərənin başına nə gəlibsə desin. sözsüz baş verib. Bir neçə illər bundan qabaq, istəmirəm bu efirdə mən danışma barədə mövzu necə olub. Amma olub, çox olub, yaxın olmuşuq. Yəni mən çəkmişəm öz, necə deyirlər, caynaq kimi, öz yanıma, hara getmişəm, aparmışam. Acı da olub, aparmışam, hər şeydə, yəni nə əlimdən gəlib bacarmışam, eləmişəm. Axırda bir, xırda bir moment üstündə o yıxıb da elə bil məni, baltalı üstündən xət çəkib. Nə, olub keçib həyatda, indi də o rastlaşırıq həmin insanla, istəyir yenə də əl uzatsın, salam versin. Yəqin ki, ürək eləmir, amma gözləri istəyir, ürəyi bacarmır. Həyat da baş verir, canımız sağ olsun əsas, bütün Azərbaycan xalqının canı sağlam olsun, mehribançılıq olsun, sülh olsun, əminamanlıq olsun, torpaqlarımız inşallah azad olsun. Bütün gözəl, belə yarı yaraşıqlı, belə gözəl sənətkarlarımızdan həmişə gedək Qarabağımızda, Şuşamızda, Laçınımızda, Füzulimizdə, bütün alın. Torpaqlarımıza çıxış eləyək, qızıl səslər verilişinə. Çox gözəl olur. Qəmrə xatır. Ən çalaqdır, böyle bu torpaqlarımız geri qaydıracaq, inşallah. Buyurun. Yaxşı, yaxşı dedin. Ama dedin, mənə baltalarım üstümə keçdilər. Ama baltalarımı yıbrən axır, sağ salamazsın. Ay, Noruz müəllim, sən bugün yəsən daha baxdarsan. Balta ol, çıxacaq ortada. Hə, söz məsələ dedi. Hə, deyirəm, Allah verdim məllim. Söz məsələ dedi. Bağala, cavabdır. Mən heç qabaq əcdərini bilmirdim. Eşitmişdim, dedim, əcdər kimdir? Bu rəsmiyə var, Nur. Nur. Ha, Nur Məmməd oladı. Blanka yerləşmədiyinə görə yarısı çıxardıblar, rəsmiyə Nur ediblər. Eşidəcək ifirdən, indi sonra və olacaq. Buradan salamlayıram onu. Ya, doğrudan əcdər. Bəli, bizim aktrisa uzun illər bəyənə qastrollarda olub. Hə, yollar getmişik, bəli, bəli. Bu əcdər kimdir, kimdir deyirdi. Bir gün elə oldu ki, rəsmiyyən əli ilə məni canadılar buna. O canadan ərbisədə çıxışımız oldu. Ondan sonra yapışdı mənlə. Əcəbir ki. Hə də artıram, çıxarda bilmirəm. Ondan sonra da, doğrudan, bəyər olsun, mən də cavan vaxtı, Allah verir, məlum bilir, yaşlı insanlarla həmçə oturub durardım. Bir obraz oynayacaqdım, hərənin öz ulduzu tamaşasında kələntər kişi, kardı, filan, qoca adamdı. Mən ayarla bunu bulvarda, Lalə çayxanası vardı. Orada bir kişini gözaltı eləmişdim. Dedim, bunu oynayacaq. Tipajda. Tipaj. Hə, gəldim, oturdum o yanda, söhbət filan. Məni görməyəndə darıxırdı. Və çağırdasan, gəl görüm. Aya, gəl də, mənə deyirdi. Aya, bir gəl çıxdana. Belə danışırdı. Mən bunun ləhcəsini, yerişini, hamısını götürdüm. Vaxt gəldi, tamaşa ərsiyə gəldi, hazır oldu. Bu dostlar bilir axır. Hərənin öz ulduzu. Deməli, o 500, 600, 1000 dəfə gedib o tamaşa. Tamaşaçılar onu çox sevirdi. Nə isə bu dostlar həmən kişini də ora gətirirlər. Gedən öz müəllimin deyir, tamaşası ora. Amma heç də deməmiş. Yox, yox.
Ha deyir ki, gedək, gəlib baxıb. Tamaşadan sonra uşaqlar məni gözlədi. Kişidə çıxdıq bulvara, Əmənurlu ailə çəkisinə. Bir də ki, belədir. Aya, qıvlasız. Aya, sən mənim oynuyorsun. Aya, aha. O qədər gülüblər. Aya deyir, mən özümü gördüm orada. Sən deyir, mən oynuyorsan. Ona qədər biz aktyorlar həmşə. Bu sipajları həyatdan götürürük. Əlbəttə birazdan ki, bir tamaşa göstərsiniz. Ona görə indi bir qadın da yox da, bunu da həyatda götür, bir xanımlardan sinəmi qərrəni oynasınlar bir. Gözəl olar, doğrudan olar. Yaxşı bir tipaj yaratmaq olar. Hə, Əjdər? İnşallah, bizim tamaşadan söz düşdü, bizim də şu teatrımızda inşallah Qəmrə xanımın öz obrazı olacaq bu yaxınlarda tamaşaçıların. Ləhcəsi ilə olacaq inşallah. Amma sualdan qaçdınız. Sən cavab verdin. Nurgül müəllim deməli. Yəni onun illərlə nə qədər dostu olub. İllərlə mənim dostlarım çox olub. Bütün bölgələrdə dostlarım var. Bu gün də çoxları ilə görüşürəm də. Danışırıq da. Söhbət edirik. Sən Cəbi adında mənim bir dostum olub, Cəbi müəllim. İndi də biz oyunun dostuq. O Cəbi məni eləyəni heç kim eləməyib, doğrudan. Bu gün də oyunun dostuq, arada aramız bir az soyuqlayıb. Zəng yoxdur, mən də zəng edəm, düşə bilmirəm. İnan, bir kərə bulvarda oturmuşuq, çay içirik. Bu telefonlar da Rəngiz xanım təzə çıxıb. Təzə çıxıb, bu gəldi. Bir nəfər tanımıram. İki nəfər oturdular. Birinci sualları bu oldu. Bax, deyir, biz burada oturduq, gəlirik, partistlərə baxırıq. Hamısı yığılıb bir yerdə oturur. Sən niyə görə onun əlim tək oturursan? Olan oturursan? Dedim ki, mən tək otururam, məni istəyənlər gələcək mənim yanıma. Dedi, onlar biz burada oturaq, gedib otur. Oturdular. Sənə telefonu yoxdur, dedim yoxdur. Vəsiqə üstündədir, dedim yoxdur. Öz vəsiqəsini çıxartdı, cavan bir oğlan ona verdi, o da oyla bir işləyir. Ki, get Roruz müəllimə bir dənə telefonu. Öz adına getdi, aldı, gətdi, indi də onu ömrəni işlədirəm. Gör, neçə illər keçib, gör. Gör, neçə illər keçib, yenə mən onun ömrəni işlədirəm. Həlbəttə ki, o, bütün qəlbimdədir, o nəsil gözəl nəsildir. Paşayevlər nəsildir, Naxçıvanda məşhurdurlar bunlar. Ona görə, bax, belə dost. Sonra canım sənə desin, sənət dostlarımla rəhmətli Fuad Əhmədovudur, tərə müqabilim edib. Bir yerdə idi ailəli, Ağa Rəfi Rəhimovdu. Yox, Allah rəhmət eləsin. Fuad Poladovla da dost olmuşuq. Fuad Poladov qeyd edəsiniz, köhnə inturistdə, o biraz gec evləndi, bilirsiniz. Axırıncı mərtəbədə məni klarnetçilərim düzdü, Vaqif vardı, şübhələndi. Neysə, Fuad Poladovun toyunu mən idarə edirdim. O mənə qismət oldu. Sonra üzr istəyəm, sözünüzü kestim. Sonra Həsən Məmmədovun övladının toyunda mən Gülistanda iştirak eləmişəm. Türkiyədə yaşayırdı, rejissör Tofiq. Bəli, onun da övladı. Yəni, mənə xoş olub belə, yəni şəxsiyyətlərin, dəyərli insanların, sənətkarlarının, özə onların o mədəniyyətini, Həsən Məmmədov, neçədir, indi məcburdur buradan keçsin. Bir dəfə keçir. Üzr istəyirəm. Ay Allah, necə gözəl, Allah rəhmət eləsin. Yəni, mən belə dəyərli insanım. Bəli, belə insanlar yanala verməyəm, çoxdur. Bax, bu dəqiqədə... Bu dəqiqədə... Sən aparcı çağın, özünü soxsun ortaya. Dağdan deyir dağ var. Bu bağdan danışırsan, dağdan danışır. Dağdan, dostluqdan danışıram da. Dostum bir döyül axır, iki döyül axır, üç döyül axır, dörd döyül axır. Naxərəb çıxan dostum olub mu? Olub, əlbəttə. Hə, olub. O da olub.
Oğlum o həyatdır. Çox bilsən, təbii qəbul eləmişəm. Unutmuşam. Unutmuşam. O da hiss eləyib ki, gəlib oturub, məsələ, mən oradan durub getmişəm. Necə də mən gəlib dostlarla oturub, məsələ bu da bilir, mən oradan durub getmişəm. Getmişəm, oturmamışam orada. Yaxşı eləmişəm. Sonra başa düşüb, niyə görə deyir ki, məs Nur müəllim sizinlə? Əsəbləşməyin, musiqi keçək. Ona görə əsəbləşmirəm, qətiyyən. Deməli, üçümüzə xoşum gəlmir. Deməli, belə dostları çıxmaq lazımdır siyahidən. Körək kəsmirəm. Məclisə gəlib görsəm ki, o məclisdədir, mən o məclisdə oturmuram. Mənim illər uzunu Züleyxa Mir İsmailova. İndiyə qədər gözəl müğənnimizdir. İnanın, bütün kanallarda dəvət edir. Mənə deyirəm, valla mən deyirəm. Neysə də özü ailəsi ilə, nəvələri ilə başı. Amma gözəl müğənnim. Həm bacı kimi. Hal-hazırda Sevda Əli qızı. Onunla da biz, Sevda xanım, hə. Onun da nəvəsini də buradan salamlayırıq, balaca nəvəsini. Dost dost da deyir, belə sənə də telefon dostu. Üzvə durur, baxanı. Mən görsən, yəni bu problem Qədirə xanım, hamını düşündürür. İndi hamımızın elə deməyinə baxmayın ki, yəni dost elə bir spiçka dənəsi deyil ki, onu tapdın, sındırdın, turladın. O illərlə bir yerdə olmuşsan, dərdini, sərini bölüşdürmüşsən, ailənə gətirmişsən, ailə ilə tanış olmuşsan, onun ailəsinə gedmişsən, yəni tanış olmuşsan və günlərin bir günündə adi bir şey, nəyini xırda bir nə bilim, nə üstündə sənin arana münaqişə düşürsə, sən artıq düşmənə yox, küsmüş bir dosta çevrilirsənsə, o insanın ürəyini sındırır, o insan depresiya düşür, o insan əsəb keçirir, o insan... Fikirləşir ki, axı, bəlkə mənim səhvim olub, onun səhv olub. Axı, biz bir-birimizə öyrəşmişdik. Yəni, insanların bir-birinə öyrəşməsi bu ən çətin bir şeydir. Yəni, öyrəşirsən ona və bir gün artıq dostluydun, düşmən olub ayrılırsan. Bu, bir balaca pis təsir edir. Ona görə dostluğun qədrini bilmək lazımdır. Dostluq gözəl. Musiqi istəyirdiniz? Bəli. Qəmirə xanım. Mənim ifamı işitmək istəyirsiniz, mən də olayım. Qəmirə xanım gözəl oxuyur. Mən həmşə ona demişəm, gözəl oxuysan, amma oxumasan yaxşıdır. Oxuyacaq. Əgər istəyirsiniz, oxumayam, oxumuram. Rəngiz xanım, buradadırsa. Yox, mən oxumayacam. Sağ ol. Rəngiz xanım özü oxuyacaq. Mən oxuyacaq, mən heç. Mən Qəndirə xanımın repertuarında bax, qara gözün aldı can, elə gözəl oxuyub, o hətta deyirəm, İndi qulaq asarsan, özünə məxsus oxuyub, o xırdalıqları da eləyib, düzgün oxuyub. İndi başqa mansı da var. Mən ona demişəm, bir bacı kimi, bir sənət demirəm, mən özümə əstağfurullah, mən sənətkar heç vaxt demərəm özü. Yəni, illərin mühənnəsiyəm. Mən böyük sənətkarların yanında balaca kölgəyə qalmış deyirəm. Sən həmi küraqdırsansan, həmi mühənnəsisən, həmi gözəl dostsan. Həmi güləriz bir xanımsan, sənin sifətində nur var. Allah verdi məlim, elə öz dostu söz düşmüşkən, öz dostum elə məlim, öz verişimdə ki, təqil elədi. Görürsünüz? Bəli. Bu bir zarafat, indi özünə soruşaq, zarafatdır mı? Adı zarafatdır. Mənə görüb, sən məni elə eləmə, ha, burada dava salıb. Yaxşı, qoy oxusun. Onda icazənizlə. Buyurun, buyurun, mazmazin. Əgər siz istəyirsinizsə, icazənizlə. Amma birinci tamaşaçılarımdan üzvü tutub soruşuram ki, tamaşaçılarım da deyərsən istəyir ona görə. Qaydır qoş güzardan, günəş qalxır şəhərdən.
Və yenə Oktay Kazıminin mahnısı səsləndi. Özü də bu mahnı bizim ən klasik mahnılardan sayılır. Çünki həqiqətən illərlə biz bu mahnının sədaları altında elə bil yuxudan oyanmışıq. Nostalji hisslər oyanır bizdə bu mahnıya qulaq astıqca. Bakımızın o keçmişi, o gözəlliyi və bugünkü gözəlliyi bir-birinə qarışır. Qəndər xamda özünə binəm xüsusi bir ifa ilə bunu ifa elədi. Təşəkkür. Novruz illərdir bizim Akademik Musiqili Komediya Teatrının aktorudur. Hərdən aktorlar mahnı oxuyanda, Rühəngiz xanım, siz əlbəttə o cür fikirli deyilsiniz. O bir müğənnilər biraz belə nəsə bir irad tuturlar, filan tuturlar. Amma onu deyim ki, Azərbaycan musiqisi dünyada ən gözəl musiqidir. Hərdən bizim qonşu millətlər, gürcülər və yaxud başqa millətlər xorla bir mahnını oxuyanda heç kəs onları qınamır. Mahnıdır da, el mahnısıdır. Hər hansı bir məclisdə oxumaq olar. Yəni peşəsindən, sənətindən asılı olmayaraq
Hər bir kəs mahnı oxuya bilər. Ələkbər Tağıyev hüquqşünas idi, amma gözəl bəstəkar idi. Bəhram Nəsibov gözəl gitara faşçısaydı, gözəl bəhri təvillər yazırdı, eyni zamanda əvəz olunmaz mahnılar yazıb. Yəni o insanın daxilində varsa, o nə vaxtsa üzə çıxacaq. Qəndirə xanım da çox çətin mahnıdır. Bir vaxt o toy mahnısı oxuyardı, filan yola verərdi, amma bu mahnı bəhri bəstəkar mahnısıdır. Özü də çox çətin mahnıdır. Alqışlayaq bir daha. Təşəkkürümüz. Sağ ol. Doğrudan yaxşı oxudur ha. Bax. Öz aramızdır. Çox perikotlar da yaxşı oldu. O zili, bəmi, hamısını yaxşı oxudun. Mən belə bilməzdim. Oxu. Oxu mənim evladım. Oxu. Yerində çox. Ya indi, bax gəlin bir eksperiment keçirək də. Məsəl üçün, dünya xalqları bizim musiqimizdən uçurlar. Belə, belə musiqim olar, belə ifam olar, belə musiqi alətlərim olar. Çox təəssüf ki, bizim o əclaf qonşularımız bizim musiqimizi, musiqi alətlərimizi, adət ənənələrimizi, mətbəximizi, torpağımızı hamısını mənimsəyib oğuramaq istəyirlər. Və illərlə bir çox dünyada yaşayan, hətta mən xarici müğənnilərin də ifasında eşitmişəm, Sarı Gəlin mahnısı. Sarı Gəlin. Bizim ən gözəl mahnımızdır. Bizim Azərbaycan mahnısı. Aparıcı olur Ruhəngiz xanım Musəvi. Biz də xorla oxuyuruq o mahnını. Necədir? Necədir? Yox, yəni siz başlayın. Biz də davam. Yox, Sarı Gəlini özüm üçün. Saçın ucun hörməzlər, gülün solu dərməzlər, Sarı Gəlin. Saçın ucu örməzlər, gülü sulu dərməzlər, sar gəlin. Səni mənə verməzlər, ay nənə ölsün, sar gəlin. Aman, sar gəlin, aman, sar gəlin, aman, sar gəlin. Gördünüz? Gör nə gözəldir. Yəni biz mahnılarımızı özümüz oxumasaq kim oxuyacaq? İndi o bayağı mahnılar həm səhniyə, həm nə bilim efirə, həm nə bilim toylara ayaq açıb bizim Azərbaycan xalqının ən vacib borclarından biri, mədəni irsimiz sayılan Üzeyir bəydən bu yana, Üzeyir bəy Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Görün nələr eləyib, ilk operetamız, ilk operamız, xalq çalğı alətlər ansamblı, gözəl dirijor, mahir skripka ifaçısı, mahnıları nota çəkən, yəni o cür ziyalılara indi bizim böyük ehtiyacımız var. Və mən inanıram ki, indiki dövrdə bizim dövlətimiz, bizim dövlət rəhbərimiz, birinci bizim vitse prezidentimiz, Azərbaycan muğamına, Azərbaycan mahnılarına, bəli, xüsusi belə diqqət ayrılırlar. İndi bizim gənc ifaçılarımız dünya səhnələrində Azərbaycan musiqisinə və muğamına alqışlar yağdırırlar. Və bu da bizim fəxrimizdir. Biz fəxr edirik ki, Azərbaycanlıyıq və fəxr edirik ki, Azərbaycanımızın belə dəyərli sənət nümunələri var. Eşq olsun bizim yaradıcı və istedadlı Azərbaycan bəstəkarlarımıza. Mən bir dəqiqə gəlirəm. Aha. Bu da eksperiment. Deməli, Novruz Qartal bizim studiyamızı tərk etdi. O mənada ki, biz fikirləşdik ki, bir səhnəci oynayaq. Yəni, hörmətli tamaşaçılar, bizi izləyənlər. Qədirə xanım bəlkə də heç vaxt aktrisalıq eləməyib. İndi eləyəcək, Ruhəngiz xanım üçün aktrisalıq çox sadədir. Yəni, filmdə oynayıb, efir özü elə tələb eləyir ki, aktyorluq olsun. O cümlədən teatr rəhbəridir Əjdər. Yəni, inanıram ki, o da ifa eləcək və sizi inandırıb nə deyirsə, and içim ki, bu ekspromptdır. Heç bir-birimizdən xəbərimiz də yoxdur. Nə deyəcək, nə eləyəcək? Hamısını çalışacaq ki, elə deyək ki, sizin də xoşunuza gəlsin. Deməli, belə, başlayırıq. Başlayırıq. Şimdi eləyəcək. Siz də qəribə adamlar sizi. Keçən dəfə o nə xəsus kişidir bu Məhməd kişi? Ay balam, ay balam, bir manat ondan qopara bilməz səni. O nə dedi sən Allah, keçən dəfə deyirsən ki, qonşumuzun pəncərəsini vurub sındırıblar, Məhməd mənə pul verir, o pəncərə nə pul verir? Yine oldu, kırılsazır. Özdə necəyi?
bir yaxşı şey fikirləşim, harada olsa bu dəqiqə gəlib çıxacaq. Verdiyin də ala bilməsən, da ondan. Və gedib pensiya almağa da. İndi xəbəri yoxdur. Sak gəlsin, onu qəşəkcənə soyub soğana çeviririk. Gəl görəsən. Fikirləşin, nə deyəcəksiniz? Fikirləşin, bax fikirləşin. Yəniqam fikirləşin. Mən fikirləşdim, mən deyəcəm ki, mənə olmaq lazımdır. Demədim. Demək olmaz. Gələndə deyər, işitdirən işlər, bilən işlər. Gəl, qaşqabağlı. Dilxor. Ay, sağ ol. Yenə nəyə yığışmışsınız bura, hə? Xeyr ola. Belə də. Nəyə yığışacaq, hə? Yığışmışsınız. Nəyə yığışmışıq? Elə belə də hər hənin öz dərdi, öz problemi. Hələ bir üst fikri, öz problemi. Ona bax, adam baxıb, mən dözə bilməm, mən ağlayıram, mən cavan oğla. Nə qədər bıraqır, bir də evlənmək istəyir, nə bilə bəsə, heç də alın bunu. Bir də, mən deyəcəm sənə gəlmə. Ay, Məmər. Ay, Məmməd, ürəyim gedirik, denəm nə olur? Nə olur? Abə, qaynanam deyir ki, toy günü gərəksən, popülər müğənnilər çağırasan. Adı məndə pul hardandır, pul var deyə bir dənə gül almışam, qoymuşam, orda alqa pulun yoxdur, ay Allah. Tez elə günlər, mənə heç nə lazım olur, pensiyadan mənə 5000 ver, ayrımısan, bilirəm, xəbərim var evdədir, artım olub da, tez elə 5000 mənə ver, tələsirəm. Mənə gör, sən dəlisən, gəl başın qərəb olub. Ada deyirəm, toy de dəli yeridir, tez elə 5000. Mənim o qədər pulum arlandı, pensiyoner adamam. Ada, yekə kişisən. Hələ, müğənnisəmdirsən, mən deyim də, Rühəngiz Müsəvi, ged onunla xaiş elə, gəlsin oxusun da. Ay, bir yan görüm, hələ, sən də axsaqqal kişidə ona danışıqdı, onunla danışıqdı. Bir. Biraz benim, ayıb olsun onun üçün, mən heç gözləməzdim, ay Məmməd kişi, heç gözləməzdim onunla, Rühəngiz xanım. Mən elanıram ki, siz heç nə istəməyəcəksiniz ondan. Amma fikirləşin. Mən özüm üçün istəmirəm, amma qara gün Əlim İrəliyev var. Əlim İrəliyevə nə olub? Ay, nə olur. Yazığın maşını yoxdur, piyada gezin. Ona bir dənə kömək eləyəydi. Mən bayaq verdim də. Nə yaxşı yerim, bax, Əlim İrəliyevin maşını yoxdur. Onun pulu yoxdur bəyə. Onun bir meşok pulu var. Mənim pulum yoxdur. Ay, Məhməd kişi, bax, buna da yoxdur sən. Deməli, sən insanlığı həmişəli itirmişsən. İnan, dün qəbila 9 mərtəbə bina yığmışım. Manat yığmışıq. Manat yox, mən 100 verdim. Deməli, qonşu var, çox yaxşı insandır, çox belə axsaqqal adamdır, 36 yaşı var. Deməli, evinə aparıblar. Qapısını çıxarıblar, pəncərəsini çıxarıblar, umubalini qaparıblar, taxta divar aparıblar, yazıqlar çöldə yatırlar səhərəcən. Arvad uşaq, 7 dənə uşağı var, hərəmiz nə bacarmışıq, pul yığmışıq. İndi bilirəm, bir gün pensiyə almışsan, halal xoşun olsun, nə üçün xərcləyirsən. Mən bilirəm, mən kişi pul xərcləyəndir, siz elə danışırsınız ki, pul verən deyil. Nə verirsən, ver, o kişiyə kömək eləyək də bizdə, kömək eləyək, Allah bərəkət versin. Allah, gördünüz, sonra deyirsiniz ki, Məhməd kişi xeyriyə istəyir. Hələ bir gör nə verib, hələ bir gör nə verib. Hə, verdi də. Çox xeyir söküblər. Hə, çox, bütün bir dənə aboy qalıb. Qəndirəxam, sənin də nəsə istəyin var? 10 manat istəyirəm, səhərdən ala bilmirəm. 10 manat istəyirəm, səhərdən ala bilmirəm. Verirsən, 10? Bir ildə 10 manat vermir mənə. Mən sənə niyə 10 manat verməliyəm? Dədəbə borcum var. Var borcum mənə. Söz vermisən. Nəyə görə? Özü danışmışdıq dostluqdan. Dost nə gündə yar-yar adama? Bu nə danışır? Bəli, çətin gündə. Dost ağır gündə yar-yar. Çətindir də, ağırdır. Maşallah sən... Çörək pulum yoxdur. Dincim. Görünüşüm elədir, görünüşüm. Vermirəm, pulum yoxdur. Kim məni yandırır? Nə dərd edir? Məmməd, bilirsən nə olub? Xəbərim var xəbərdən. Toy qabağı, ay Allah, əldən gedir, Fatmə əldən gedir. Bilirsən nə dərdə düşüb? Ay Allah, doktor deyib tərpənməsin. Gündə bir dəfə elə askırır, ay Allah, ürək gedir arvadın və o özə mənim toyum qalacaq, çıxat tez elə, bir ələk, 10 manatlıq mənə ver, gedim ona dərmandan zaddan alım, geçsin evinə. Askıran adam ölür, hə? Ədə yox, doktor deyib askırır, ürək güc düşür, dovleniyası qalxır axı, tez elə, bax, şəkilində düzəltmişəm, ölsə qalacaq. Mənim dovleniyim ondan da yüksəkdir, mənim pulum yoxdur.
Ha pulunu ver, ha, ver de, ver de, ver de. Ne yiyeceksin bu pulları yığıp sandığa ne edin? Vermiri, vermiri. Kötü maksuna. Ha, ver de pulu da. Pulu ver de. Ver pulu da. Ver de. Yazığın üreye getirdim. Kil bölüm başına olmasın. Adı bir mağaz vermeden üreye yedi. Aaa! Oy. Al üstüne. Bu ekspronto idi aziz tamaşaçılar. Hə, yəni biz yəni sizə sataşmadıq ki. Ümumiyyətlə söhbət dostluqdan düşəndə dost bəli. Olan insan son tikəsini də dostundan bəli. Bölür. Amma dost da var, bayaq qeyd elədiyim kimi, o dostun xasiyyətindən, səmimiliyindən, əlaçıqlığından istifadə edir. Bəli. O dostlar dost sayılmırlar. Bəli. Dostlar bu dostlardır ki, bugün biz Qəndərə xanımın ətrafına bir dost kimi yığışmışıq. Çalışırıq ki, bu verilişə baxan insanların əhvalı da yaxşı olsun. Gözəl olsun, elə deyil mi? Bəli, bəli, siz mənim həmkarımsınız, sənət dostumsunuz, Allah sizə can sağlığı versin. Həmişə canınız sağ olsun, cəmi Azərbaycan xalqıma can sağlığı arzu edirəm. İstərdim ki, musiqiyə keçək, nə deyirsiniz, Ruhəngiz xanım bir ifa eləsin. Həla. İfa eləyim də, görək, hər halda. Yaxşı olar. Yaxşı olar. Ayrılık yüreğime dert olur, hesabımla sevinç payım dert olur. Güçsede bahçemde güller solur. Hicran olur, yüreğimi dağlayır. Gözlerinde şelaleler çağlayır. O gözlerin hatırına dayıt gel. Sevgimizin hatırına dayıt gel. O gözlerin hatırına dayıt gel. Eşkimizin hatırına kayıt gel. O günlerin hatırına kayıt gel. Sevgimizin hatırına kayıt gel. O gözlerin hatırına kayıt gel. Eşkimizin hatırına kayıt gel. O günlerin hatırına kayıt hatırına kayıt gel. Hasret özü yanağıma salıp biz yaşayırak indi eşksiz hevessiz. Gün var idi kalabilmirdim bensiz. O günlerin hatırına kayıt gel. Sevgimizin hatırına kayıt gel.
Əziz tamaşaçılar, əziz dostlar, bizim musiqimizdən və bizim mahnılarımızdan yoxdur. Ümumiyyətlə, istər şairlər olsun, istər bəstəkarlar, onlar yaradıcılarının 99,9%-ni eşqə, sevgiyə, məhəbbətə ayırırlar. Bizim məhəbbət dolu şiirlərimiz, məhəbbət dolu mahnılarımız var. Bu il, yəni bu 2019-cu il bizim yəni Akademik Musiqili Dram Teatrı akademik adı aldı. Biz prezidentimizə təşəkkürümüzü bildiririk. Bir sıra aktyorlara, sənət dostlarımıza fəxri adlar verildi, evlər verildi, təqaüdlər verildi. Və bu bilavasitə dövlətimizin mədəniyyətə, incisənətə qayğısından irəli gəlir. Və inanırıq ki, bu 2019-cu il artıq Akademik Musiqili Dram Teatrı deyəsən, artıq başlayıb musiqili. Bəli, başlayıb artıq, eləmi? Mövsümü açılış oldu, hansı tamaşayla? Biz ay 20-si bu ayın Dahi Üzeyir bəyin bu Musiqili Komediya Teatrının özünü bilirsiniz ki, Üzeyir bəy qoyub. Şərqdə ilk Musiqili Komediya Teatrı Azərbaycanda yaranıb. Sonra Şərqə yayılıb. Hə, Şərqə yayılıb. Mini opera deməkdir. Biz Dahi Üzeyir bəyin O olmasın bu olsun tamaşası ilə biz sezonumuzu açdıq. Artıq teatrımız fəaliyyətdədir. Onu da deyim ki, artıq teatrımız Türksoy festivalında bizim direktorumuz Əli Qismət Alayev məsələ o təşkilata üzvü seçilib. Əlbəttə ki, bu teatrımızın uğurudur. Teatrımız artıq çox böyük layihələrə imza atıb. Qastrol səfərlərinə çıxır, neçə dəfə İranda musiqi festivallarında çıxışlar eləyib, ər var, vat, olmasın, bu olsun, Grand Prix alıb. Teatrımız xarici klassiklərə də müraciət eləyib, bilirsiniz ki, bizim teatr Gogola müraciət elədi, evlənmə əsəri, o çox uğurla getdi Osmanovun quruluşunda. Orada tamaşa mükafata layiq oldu, zirvə mükafatına. Sonra başqa tamaşalarımız var. Bu dəqiqə repertuarımızda oynanılır. Mən bütün tamaşaçıları Azərbaycan Dövlət Akademik Musiqili Teatrına dəvət edirəm. Buyurun, gəlin. Qapılarımız üz-üzə açıq dəzlərim. Nə gözəl. Gəlin, teatr gözləyir. Biz aktyorlar Sizsiz darıxırıq, siz də bizsiz darıxırsınız. Gəlin bir yerdə ələ verək, deyək, gülək, şəlinənək. Allah verdi məlim. Bəli, teatr istirahət yeridir, bilirsiniz Kəndir ağam. Yəni bizim tamaşaçılarımızı o köhnə adət ənənə ilə teatra qaytarmaq lazımdır, peşman olmazlar. Bəli, bəli. Çünki biri-birindən gözəl ifalar, tamaşalar, inşallah mən inanıram ki, tamaşaçılarımız bu sezonda Mütləq teatr tamaşalarının hər birinə gedib baxacaqlar. Bəli, inşallah. Biz bugün verilişi bir yerdə apardıq da, çox Aha. gözəl oldu. Bilirsiniz ki, tamaşaçılarımız da dəyənsən sevdi, Hı-hı. amma bilirəm ki, sevdilər. İndi istərdim ki, ifaya keçək, ya Ruhəngiz xanım bayaq oxudu. Ya, mən oxuyum sizin icazənizlə, sonra yekunlaşdıraq. Lap yaxşı, biz də ilə hərəmiz sonda öz fikrimizi deyək. Qızıl səslər verilişi bir daha təkrar edirəm. Uzun ömürlü olsun. Çox sağ olun, təşəkkür edirəm. İbrat əmiz olsun. Çünki efirə baxan tamaşaçı oradan nəsə götürür. Bəli. Yəni, pis olmasın. Yaxşı olsun ki, yaxşını götürsünlər. Bəli. Tamaşaçını yaxşı yola çəkmək bu hər birimizin, hər bir mədəniyyət işçisinin ən vacib borcudur. Sənətə qiymət vəsərdən görür, nə gözəl klasik mahnılar olur. Bəli. O cür gözəl bəstəkarları unutmaq mı olar? Mən güman edirəm ki, Bu veriliş həmişə gözəl olacaq və siz də bu ənənəni saxlayıb bura layiqli qonaqları dəvət edəcəksiniz. Çox sağ olun, təşəkkür edirəm. İnşallah, mən də qoşuluram sizin bütün bu arzularınıza, gözəl sözlərinizə. İndi Qədirə xanım, buyur ifa elə. Mən də uğurlar arzulayıram, bu verilişdə dəfələrlə çıxış eləmişəm. Mən buranın abı havasını bilirəm. Qədirə xanım da indi mahnı oxuyacaq, oyuna yekunlaşacaq. Oxu mənim evladım. Oxu. Oxu. Çox sağ ol. Söz verdiyiniz üçün Noruz müəllim. Mən də çox təşəkkür edirəm sizə Qənirə xanım. Çox sağ olun. Davamlı olsun, gözəl qonaqlar. Təşəkkür edirəm. Bugünkü qonaqlar kimi, gözəl sənətkarlarımız kimi hər zaman
dəvət edəsiz qonaqları, tamaşaçılarımız da baxsın, əhval ruhiyyələri xoş olsun. İstifadə buradan eləyib verilişdən, buradan sizin bədii rəfə direktorunuz ATV-nin, direktor Mələkə xanıma təşəkkürümü bildirirəm. Bəli. Canı sağ olsun, hər zaman bizləri yad eləsin sizin sayənizlə. Öpürəm, çox sağ olun. Var olun. Çox sağ olun. Mən də təşəkkür edirəm ATV-nin baş rəhbəri Mələkə xanım Göyçəliyə, direktorumuzdur. Ondan sonra da Rəşad Tərlan oğluna təşəkkür edirəm. Özümə də təşəkkür edirəm. Gələn qonaqlarımıza çox təşəkkür edirəm. Tamaşaçılarıma təşəkkür edirəm. Rəyləri həmişə gözəl yazsınlar. Onlar bilirlər ki, qadının gözəl sözlərə ehtiyacı var. Biz anayıq. Həmişə yaxşı deyin, yaxşı olsun. Bəli, mən də təşəkkür edirəm Mələkə xanıma. Yəni bu kollektivin özündə də o bugünkü mövzumuz var. Dostluq. Mən zərdən görürəm operatorlar, texnik işçilər nə qədər mehriban, bir-birinə can deyib can eşidirlər. Elə belə də olsun. Tamaşaçılarsa bizim dostlarımızdır. Bəli. Biz də tamaşaçıların dostuyuq. Yəni bu sözün qədrini bilək. Bəli. Buyurun. Alqışlayaq, Yənərə xanım, gözəl bir ifa eləsin. Bugün mənə xoş oldu bir yerdə veriş aparmağımız. Dünəndən danışmışdıq da sizlə. Gəlir, ay bəri bax, bəri bax, xumar gözdən